Deyirlər ki, qarı başdan deyirlər ki, abi 20 manat verin. Şıx mədəniyyətiniz Salonun yoxdur. müdürü mənəm də. Salonun müdürüsüz, bəs bayaq niyə deyirdiniz ki işçiyəm? Oradakı o Ben size dedim ki, resepsiyonda ya, buranın əyləşən müdürü qızla nəyə oturub baş-başa verib gülürdünüz vətəndaşın probleminə? Nə vətəndaşın probleminə? Bəli, bəs özünüzü deyirdiniz ki Öz-özünə problem. özünüzə bəli, sizə bəli, maşınını gətirib qoymaqla bilməyib ki, tələbüzə izləyir. Maşın bizim. Bir ay gecikməklə necə almısan? Gedində mənim salonumda bura. Bir ay gecikməklə necə almısan? Necə almısan? Sən almısan. Sən maşınındır. Bəli. Sən maşınındır. Özünüzü təqdim edin. Qasımov Ramil Arifoğlu. Mənim başıma elə bir iş gəlib ki, mən şikayətimi, kimə deyim, dərdimi bilmirəm və sizə deyirəm dərdimi. Mən maşınımı gətirib qoymuşam bu avtosalona, 2000 mənə pul veriblər, 2000 deyil, 1600 mənə pul veriblər. Ki, sənin notariat qaydada sənin maşınını şey eləyəcək, narahat olun. Birinci ay mən bulanın pulunu Gətirib qoymuşam bu salona deyərkən kreditə qoymusunuz. qoymuşam, mənə pul veriblər. Pul Girov veriblər. qoymuşam. Aha, neçə minlik maşının qoymusan? 7000'lik maşınımı qoymuşam, mənə 1600 man pul veriblər. Elə oldu ki, mən aylığa böldülər ki, bilirsən bura ay-bay 300 pul ödəyəsən, dedim yaxşı, ödəyərəm. Getdim, birinci ay elə oldu ki, mən avtobus şoförüyəm, maaşlarımız biraz ləngidir, gətirib verəməm. Birinci ay ləngidim, ikinci ay gəldim ki, bu sizin 2 ayınızın pulu, bir də günə 10 manat cərimə yazırdılar aylığa görə. Dedim, bu da 300 manatdır, 900 manat. Dedi, qrafik adı ver, təzə müqavilə yazaq sənə. Aldılar qrafiki, atdılar sirtməyə, maşını da əlimdən açarlarını aldılar ki, qatın içəri, sənin kimi arendator bizə sərf eləmir. Mən dedim, bu arendator deyiləm, mənim şəxsi maşınımı da gətirib qoymuşam mən bura. Sizin adınıza keçibsin, deyilsin, mülk mənimdir, vermir. Müqavilə, dedi, bu qanunu biz qoyuruq burada, bu qanunu da biz burada rədd edirik. Yəni, get ürəyin hara istəyir, şikayət elədik. Burayla bağlı əlinizdə nə sənəd var? Bir dənə mənim əlimdə burayla bağlı qalıb, bulanın vizitkası. Arendavat eləyirlər, götürürlər bu vizitkadan da atırlar o şeyin içine. Namik, Elşən qardaşlardır. İki qardaş bir-birini tanırlar. Arxasını göstər görüm hansı kredit avtosalonu. Həmid avtosalonu. Aha, buyurun. Namikə dedim ki, bəs Elşən qardaşım mənə dedi, axı biz notarusa gedəcəyik, müqaviləmiz notarusdan oldu. Dedi, nə notarus, sən kimdir, o mənim işçimdir, nə qardaş. Nə qədər gecikməniz var? Bir ay gecikməm oldu. İkinci ay getdim ki, gələn pulunuzu, opşi pulunuzu bağlayıram. Aha. Bir ilə verəcəm, elə bir 1600%. İkinci ayda gələn bağlayıram. Mənə qayıtdı ki, verin. Müqavilə təqdim olunub bəyə. O yoldaşlar soruşun ki, sizin müqaviləniz necədir? Müqavilə təqdim olunub. Oldu müqaviləni al. Yazıyor 12 ay, ayda Bu çəkilişinə, Müqavilədə nə yazılır? siz bu çəkilişinə heç nə eləyəlməyəsiniz. Siz öyrənin. Qanunu sonra çəkin. Bunda bilərsiniz vicdanlı kimdir, vicdansız kimdir, haqsız kimdir, haqlı kimdir. Yəni hər sözü böyütməyə ehtiyac yoxdur. Bu da olan şoförüdür. Siz aydınlaşdıra bilərsiniz müqavilə necə idi? Şoförlərdir ulan. Siz hüquq mühafizə orqanlarına müraciət eləmisiniz. Bölməyə 102-yə yığdım, mənə dedilər ki, bölmə şikayət eləmişəm, ərizə zadlıya alıblar, göndəriblər Abşeron rayonuna, oralarda baxmırlar. Bu əraziyə baxan baş polis idarəsi baxmır mənim üçün. Cənab nazirə kimi məktub yazmışam ki, nazirin qəbuluna Siz müqavilə bağladınız burada. Bəli. Gedib pulu bankdan götürdünüz, yoxsa əlbəəl verdilər sizə? Əlbəl verirlər. Mənə bank atdılar. Sizə Kartıma. kartınızı, Bəli, bank bəli, kartınızı atdılar. bəli, kartıma. Yəni hansı bank atdı onu, yoxsa kimin adından bura şəxsi addan atdılar? Şəxsi addan atdı, bəli. Dövlət bankı zadı yoxdur, lan öz. Buradan kimə Bəli, müraciət edirsiniz? Pulu mənim kartıma atan Elşəndir. Elşən də bu obyekti quran qardaşıdır, Namik. Namik qardaşıdır. Dedim, bəs qardaşınızla bizim danışıb notar, dedi, nə notarız? Notarız nədir? Sən kim nə deyib, yalan danışır. Aldılar əlinə qanunu. İcarəyə vermişik günlüyə, düşünən məşğul. Bir ay gecikməklə əlinizdən aldılar. Hansı bankdan olmuşdu bir daha soruşuram. Namikə. Namikə yox. Namik sizə deyirəm, buranın müdürü mənəm. İndi kimə müraciət edirsiniz? Ölkə başçısına müraciət edirsiniz? Bəli, ölkə başçısına, prokurorluğa, bəli, Yəni burada da bəli. söylədiniz ki, Bəli. hüquq mühafizə orqanları Bəli. sizi dəstəkləmədi. Bəli, baxma. Əziz izləyicilər, Kanal 7 izləyiciləri xatırladıram ki, Cənab nazir.